Salam hörmətli izleyicilerimiz, Milli TV kanalında hoş gördük sizleri. Bugün Vətən uğrunda döyüşənlər rubrikasında verilişimiz devam edir. Studiyamızın qonağı, Vətən müharibəsində savaşan, torpaqlarımızın azadlığı uğrunda igidliklər, qəhrəmanlıqlar göstərən müddətdən artıq hərbiçimiz Rəhimov Nail Əfqanoğludur. Biz istərdik ki, Nail bəy öz keçdiyi döyüş yollarını xalqımıza çatdırsın. Nail bəy, ilk döyüş yollarınız hardan başladı, necə başladı? Salam Qumar xanım, çox sağ olun. Mənə verilişinə dəvət eləmişsiniz. Bizi kimi döyüşçülərə diqqət ayırırsınız, çox sağ olun. Allah razı olsun. Deməli, ilk döyüşümüz sentyabrın 27-sində səhər saat 7-8 arası başladı. Döyüşümüz Talışkənd uğrunda, Talışkənd uğrunda. Demək, Suqovuşanda döyüşmüşsünüz. Suqovuşandan başlayıb döyüş yollarını. Xeyr, birincidə nədir Talışkənd uğrunda döyüşlərdə bəli, Tapqaraqonun üstündən nədir postlardan bizim bölük hücuma başladı. Bizim bölük nədir 3 dənə postdan başladı döyüşməyə. Birinci tanklar getdi. Olan arxasından da biz gedirdik, seplərin arxasında, nədir, miniyə düşməmək üçün getdik. Orada nədir, neytralda bizim qəhrəman oğullarımız nədir, həlak oldu, öz qəhrəmancasına həlak oldu, ya nədir, yaralandı, yaralananlar da oldu. Bunlardan bir neçəsi Kazımov, Eminov var idi Yevlağ rayonundan. O çox qəhrəmancasına şəhid oldu. Bax, ilk yanında şəhid olan yoldaşların, ilk şəhid olan yoldaşların oldu. Onda nələr yaşadın, nələr hisslər keçirdin? Yəni, onlar sənin yaxın, hər gün gördüyün bir döyüş silah yoldaşların olublar. Nə hissləri keçirdin, nələr yaşadın? Bir anlıq nələr gəldi sənə? Hiss, mən elə bir yanımda, onun harısa nədir, bir metrlik yox idi, belə böyrə-böyrə hərəkət edirdik. Onda vurdular onu. Onda mən yanımda onda şəhid olmamışdı. Elə sol tərəfdən ürəyinə yaxın yerdən vurmuşdular. Düşmanı vurmuşdu. Onda yaşayırdı. Biz irəli getdik. Elə bir arxada həkimlər nədir? Təxliyə qrupu gəlib ona nədir, aparıb və o yolda şəhid olmuşdu qəhrəmancasına. Yəni ona bizim hamımızın bir istəyimiz, amalımız var ki, düşməni, yağ düşməni öz torpaqlarımızdan çıxardı, azad edək və buna da biz nail olduq. Bir çıxartdı nədir, qəhrəman şəhidlərimizin sayəsində. Yəni, onlar şəhid olmasaydı, biz şəhid olacaqdı. Birinci səngərə girdi, çətinlik də olsa girdi. Düşmən, deməli, düşmənin 4 dənə səngəri var. Onlar biz birinci səngərə girən kimi, onlar qaçdılar ikinci səngərə. Belə ki, onlarda 4 dənə səngəri var. Düşmən biraz görürdü ki, üzəyət tab gətirə bilmir. Qaçıdı, nədir, qaçıdı, nədir, arxaya çəkilirdilər. Bizə bunları ardıcı gedirdi. Deməli, ikinci səngərə girəndə əlaqə səngəri var, dar səngər. Komandir bizə əmr edər ki, ora keçmək lazım, oranı götürmək lazımdır. Onu da biz qarşıda keçdik. Şahmurov Əli idi, Hüseynov Teymur idi. Onu öldürdü. Bəli, səngər axıra kimi boşaltdı və geri qayıtdıq. Nədir, axıra kimi boşalıb, yeri qədər əlaqə yolu ilə davam elədi, irəli. Onlar görürdə ki, biz nədir, müqavimət göstərə bilmirlər, qaçırdılar da. Getdik Yaltaxtab ərazi deyilən bir, orada da nədir, qaçıb gedmişdir. Orada da biraz müqavimət göstərdilər, görürlər ki, saxlaya bilmirlər bizim ordumuzu, oradan da qaçıb gedirdilər. Deməli, biz döyüşün ikinci günü getdik, çıxdıq, nədir, Baranbırt meşəsində arasa bir təxmini yolla olardı, bir 25 km olsun. Baranbırt meşəsində ən yüksəklik post var idi, Arakəsi deyilən bir yer vardı, 1600 metr yüksəklik, 1600 metr yüksəkliyə ən yüksək post idi orada. Onu götürən sonra düşmən ora çox sayda baskını elədi ki, bizim posta geri qaytarsın, qaytara bilmədi. Nə qədər çalışır ki, qaytarsın, qaytara bilmədi. Orada da bizim qəhrəman oğullarımız həlak oldu. Onlardan biri də ki, Əliyev Şahməddin idi. Əliyev Şahməddin birinci səngərdə yaralanmışdı.
Onu aparmışlar həkimlər. O, xəstəxanadan qaçıb gəlmişdi ki, yox, mən gedib döyüşməliyəm qardaşlarım. O, orada da gəldi, elə, orduca qəhrəmancasına döyüşdü, şəhid oldu. Allah ona rəhmət eləsin. Allah rəhmət eləsin. Torpaqlarımız uğrunda gedən savaşlarda şəhid də olur, qazilərimiz də. Torpağa əgər bir torpağa tökülən şəhid qanı tökülmürsə o torpağa, o vətəndən vətən olmaz. Yəni, torpaqlarımızın mübarizə, azadlığı uğrunda gedən mübarizədə, gedən savaşlarda şəhidlərimiz də, qazilərimiz də, sizi kimi qəhrəmanlarımız, siz hamınız bizim qəhrəmanlarımızsınız. Sizin sayənizdə torpaqlarımız azadlığına qovuşdu. Bax, siz neçə gün oldun, hərbi xidmətdə neçə gün oldun sən? Neçə, əvvəldən mi oldun, yoxsa ay neçəsindən başladı savaş sənin üçün? Yəni, ayın 27-si savaş başladı. 27-sindən başladı o, bəli, ayın axırıncı günə kimi 44 gün savaşda iştirak elədim. Deməli, orada bizim qardaşlarımız, qəhrəman qardaşlarımız hətta yaralanırdılar, belə onlar öz, yəni gedmirlər, xəstəxana yetinmədən, həkimlər məcbur edib, aparırlar ki, gedmək istəmirlər. Bunlardan biri də Xəlil Vüsal idi. Xəlil Vüsal orada mənim gözümün qabana yaralandı, pisə yaralanmışdı. Həbşi, ona minamiyyət gəlib düşmüşdü, böyünə, vanna vurmuşdu, çıxmışdı, bunun ağacı da pis yaralanmışdı, həqiqətən. Orada hətta bronyeti də yanırdı onun, onu bizim yoldaşlar da artıb çıxartdılar əynindən. Yəni, pis vəziyyətdir idi. Ona nə qədər həkimlər dedilər ki, gəlcən, getcən, olmaza pis vəziyyətdir. Dedi, yox, mən gedəmmərəm, mən özümə sizi burada qoyub, özümə sığışdırmam xəstəxanaya gedmək. Beləncə, sonra biz düşdük Suqoşana, Suqoşan kəndində. Suqoşana düşəndə deməli, biz gedib Suqoşan keçirdik, elə bir şey. Gecə hərəkət edirdi, gündüz hücuma başlayırdı. Gecə hərəkət edəndə bizim qrup irəli gedirdi komandirlərə. Biz gedəndə orada, biz getdi, dayandı, arxadakı qrupu minamiyyətlə vurdular, minamiyyət 3-4 nəfər də yaralandı. Komandir deyək ki, gedib o qruplar gətirmək lazımdır. Mən eşitməmişdim onu, deyəndə Şahmarov əli vardı yoldaşımız, o eşitmişdi. Demişdi ki, biz gedərik, bəs Rəhməvlərə ilə gedərəm mən. Bir də görüm, əlim əlçarı yavaş səsindən, çünki o düşmənə yaxın idi, gecə vaxtı səs gedir də eşitilirdi. Nədir, bir də görüm ki, mənə çağırış, Amur Əbəli deyir ki, bəs gedə arxada qruplar gətirək, gedə bilər, dedim, problem deyir, getdi, gətirdi. O, yəni, uşağım mənim qəhrəmanlığına, qardaşımın qəhrəmanlığına danışıram, heç kimi, heç sədən qorxmurdu, o idi, Hüseyin Teymur idi, Xəlil Vüsal, Əliyev Şahmətli, rəhmətli, yəni, belə bir oğullarımız çoxdur, Allah o, yəni, qalanların canı sağ edəsin. Şəhid olanlar da Allah rəhmət eləsin, qazilərimizdən Allah şəfasını versin. Demək, döyüşün çətin anı sizdə, ən ağır anı, ən çətin anı, hansı anlar yadda qalıb, ən çətin anları? Ən çətin anı, əlbəttə ki, birinci səngərə girməkdir, neytral keçməkdir orada, çünki minalar var, hər bir ərazi çətinində, düşmən də səngərdə durub, atəş açır, rahat da bizi gördü, rahat bizi vura bilər, Allah şükür ki, biz oranı götürür. Yəni, məsafə çox yaxın idi. Bəli, məsafə yaxın idi. Atəmizə biz açılıqda ki, onlar səngərdə durur, hat bizi vura bilər də. Ən özü çətin anı mən belə deyəlim ki, oktyabr 10-da oldu. Oktyabr 10-da biz Suqoşan kəndinin üstündə bozdağı var idi. Orada hücuma keçmək istəyəndə bizi düşman tanqla vurdu. Tanqla vuranda əsgərzadə xəyal var idi. Qardaşı, bir şəhid oldu. Yəni, onun qıçları ikisi də tank qəlb apardı. Onu biz götürdük, aşağı gətirək, çatdıraq, aşağı həkimlərə verək, xilas edək, onun həyatını xilas edək, mədir. Allah ona qəni-qəni rəhmət eləsin. Yolda gələndə şəhid oldu. Yoldaşdan aşağı düşürüb, qollarımda şəhid oldu. Əhmədov Nihat vardı. Biz bir yerdə qalırdı Əhmədov Nihatla. O da şəhid oldu. Allah ona rəhmət eləsin. Çox qəhrəmancasına şəhid oldular. Biləncə, mənim üçün ən çətin an deyərim ki, bunlar oldu. Çünki onlar mənə ən yaxın qardaşlarım idi, dostlarım idi. Onları mən orada itirdim, çox pis oldum. Ondan sonra mən obrisi qardaşlarım da şəhid olmanı çox qorxurdum. Şahmur Əvəli, Hüseyin Fütiyyəm olsun, bunların çox qorxurdum ki, mən deyirdim, mən şəhid olum, özü bunların görmümdə biləncə olmanı. Çox, həqiqətən çox pis olmuşdum. Nail, eşləndə ki, müharibə başladı. Biz indi uzun illərdir xalqımız gözləyir ki, torpaqlarımız işğaldan azad olsun. Yəni, o günü səbirsizliklə gözləyirdilər. O günü hər an, hər dəqiqə gözləyirdilər.
O müharibə başladığı an eşidəndə ki, savaş başladı. Nələr fikirləşdiniz? Bir anlığa nələr yaşadınız? Hansı hissləri keçirdiniz? Bizə elə bir ki, bir gün əvvəldən demişdi sağ müharibə olacaq. Şəxsən mən özüm sevinirdim ki, yəni bu şans mənə düşdü də, yəni bu şans bunu yəni burada biz torpaqlarımızı azad eləməli idi. Allah cənab prezidentimizi can sağ olsun. Ki bu şansı bizə verdi. Bizə yəni bu iş bizim üstümüzə düşdü. Bizdən sonrakı nəsillərə qalmadı. Yəni mən nədə çox sevinirdim ki, həqiqətən döyüş başlayacaq. Yəni biz öz torpaqlarımızı azad edəcəyik. Nə qədər yəni biz bilənsən qalacağıq. Nə qədər biz nə gözləyəcəyik. 92-dən bəri gözləyirik. Bunlar biz xalqımıza zülm eləyə gəlir. Biz də nə deyim qisasını çıxmaq istəyirik. Ən azından öz torpaqlarımızı azad eləmək istəyirik. Şükür Allaha da ki, bu günə ki biz öz torpaqlarımızı xilas edəbik. Yəni torpaqlarımızın işğal altında qalmağı hamımıza bir utandırıcı gəlirdi. Hamımıza bir necə deyim, ağır yük var idi sanki çiyinlərimizdə. Yəni o ağırlıqdan qurtarmaq lazım idi. Bu işğaldan azad etmək lazım idi torpaqlarımızı. Çox şükür ki buna da nail olduq. Buna da əsrimizin gəncləri, sizi kimi gənclərin üzərinə düşdü bu savaş. Sizin yaşınıza təsadüf etdi. Hamınıza borcluyuq sizin. Hamınıza təşəkkür edirik. Şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizin Allah şəfasını versin. Hamınızın qarşınızda baş əyirik. Hamınıza borcluyuq biz. Nail, bax döyüşdə yanında da dostların şəhid oldu. İndi bayaqları özün danışdın ki, dostlarım yanımda şəhid olublar. Neçə-neçə dostlarınız yaralanıb, qazi olublar. Bəs elə bir his keçirdirdinmi ki, mən də şəhid ola bilərəm. Məni də şəhid olmaq gözləyir. Bəli, Xumar xanım, gözləyirdim. Hər an yəni bu hadisə baş verə bilər. Yəni biz elə olar ki, yəni heç nədir. Döyüşə də ilk addımlarla biz şəhid ola bilərdim, nə yaralana bilərdim. Allahın qisməti yəni heç bir şey, nədir, heç bir qismət olmadı. Yəni qorxu bilmədən yenə irəli gedirdiniz. Bəli, çünki ən az nətər deyim, elə bir şey, birinci onlar səngərdə durublar. Hani biz açıq ərazidə tankın sepi ilə gedirik ki, miniyə düşməyə də, belə irəli qaçırsa gedirik ki, səngərlə girək. Onlar da yəni atək açırdılar. Neçə eləncə qardaşlarımız bölümümüzə bir alan dedim, nədir, Kazım Emin var idi, başqa-başqa yoldaşları var idi. Yəni, nədir, yaralananlar var idi, Əsədən Məftun idi, Məmmud Əvəysəvər idi. Yəni, beləncə yoldaşı yəni bölümümüzə yaralandı. Yəni, o güldən Allah'ın qismət də, gəlməm dəyəndə yoldaşlara dəyəndə. El olurdu mu ki, bay, indi insanıq da, güllə mənə dəyər, mən də şəhid ola bilərəm, ay qorxu gəlsin içinə, elə bir hiss olurdu, yoxsa ancaq vətən uğrunda irəli getmək həvəsi var idi? Xeyr, heç bir qorxu yox idi, çünki bizim bir dənə amamız var ki, irəli getmək, torpaqlarımızı yağ düşməndən azad eləmək, başqa bir niyyətimiz yox idi. Yəni, bütün orada olan qardaşlarımız qəhrəmancasına irəli, yəni, hətta orada yaralananlar da belə gəlmək istəyirlər irəli. Onlardan bir neçəsi var, nə də, Əsədən Məftun idi, nə də, Məmmud Əvəysəvər var idi. Məmmud Əvəysəvər hətta mən qolundan yaralanmışdı, qolu işləmirdi, pekaşnik idi. Onu mən bir də görüm ki, ikinci səngərdədir bizim yanımıza, belə arxaya çöndüm, baxdım, gördüm yanımıza, dedim, Əvəysəvər, sən burada neysin, sən özə peka ağır silah bir əllə tutmuşsan sağını, sən bunu getdə get həkim, sağal yenə gələrsən, yəni o deyir ki, yox, mən getməyəcəm, yəni onu həkimlər zorla aparırlar, çətinlə aparırlar ki, gəl gedəsən, döyüş qabiliyyəti demək ki, itirmirsən də, yox, bir qolunu işləmirsən, necə, yəni beləncənə, hətta yəni o, heç bir qorxu yox idi, həqiqətən, yəni ancaq bilən məqsədi var ki, irəyə gedmək, şükür Allaha da, irəyə axıra kimi də getdi, üst torpağımızı azad edərdik. Demək, torpağa, vətənə olan sevgi qorxuya güc gəlirdi, qalib gəlirdi. Yəni, qorxunu unudurdu sizlərə. Bəli. Müharibədən, müharibə dayanan vaxtı, yəni, qarşı tərəf Ermənistan kapitulyasiya sənədinə imza atdı. Bu zaman eşitdiniz ki, müharibə dayandı. Artıq müharibəyə stop dedilər. O vaxtlar hansı anı yaşadınız, nələr, nə fikir nəzizə gəldi ki, yəni ki, yenə də davam edib döyüşərdik, yoxsa yaxşı ki, burada dayandı döyüş. Nələr hiss edin, nə düşünürdünüz o anda? Bizim bir dənə amamız var ki, torpaqlarımızı
düşmanı azad edər. Yəni o gecə saat 3 idi də biz yenə bildik ki, yəni imzalanıb, səhər imzalanıb, sülhdür bizə dedilər. Sülh, yəni onda da yəni bizim bir dənə amalımız var ki, yəni torpaqlar azad olsun. Torpaq azad olsun. Bunlar da ki, özləri təslim oldu. Çünki məcbur idilər. Bəli tərəfdən biz gedirdik, su qoşan tərəfdən, talışan tərəfdən, biz gedirdik, Ağdərə istiqamətində. O tərəfdən də Şuşanı ögey bizim ordumuz götürdü. Nə də xüsus tərəfimiz götürdülər. Allah onların da köməkləri olsun şəhidlərə. Allah rəhmət etsin, qazilərə, Allah canını sağ olsun. Onların da böyük əziyyəti oldu. Onlar gördülər ki, çox çıxış yolları yoxdur ki, hər tərəfdə mühasirəyə düşdülər, məcburiyyət qarşısında qalıb imzaladılar. Yəni, bizə əsas lazım idi. Azərbaycanın güclü ordusunu görüb, güclü ordusunu görüb, artıq müharibənin dayandırmaq. Bəli. Əvvəllər atəşkəs devrində, Nail, təxribatlar olurdu. Torpaqlarımıza qarşı tərəfdən təzyiqlər olurdu, insanlara qarşı. Bax, indi orada elə bir vəziyyətlə qarşılaşırsanmı? Hansısa bir qarşı tərəfdən terror aktı olsun, hansısa bir təzyiqlər olsun. Demək, Xumar xanım, hal-hazırda indi torpaqlarımızda sülhdür, əmin-amanlıqdır. Bəli, bəli. Bizi tərəfdə Laçında xeyir heç bir nədir, təxribat törədmirlər. Çünki həqiqətən yəni, onlar çəkinirlər, yəni, qorxublar. Bizim nədir, güclü ordumuzu görür, həqiqətən yəni, nədir, çox qorxublar. Yəni, biz tərəfdə Laçında heç bir təxribat yoxdur. Yəni, özü başqa yerlərdə yəni, eşitirik ki, Xankəndi tərəfdə, Şuşa tərəfdə yəni, belə bir təxribatlar törədirlər və ordumuz tərəfindən layiqli cavablarını alırlar. Hal-hazırda yəni onlar indi ara sıra olur belə bir vəziyyət. Bəli, ara sıra olur. Nail, müharibənin də öz hardasa müəyyən məqamları olur ki, elə bir çətin anları olur ki, çıxılmaz bir vəziyyətdə qalır hərbiçi, döyüşçü. Sənin nə kimi belə bir yadda qalan nələr olubdur səndə? Belə bir çətin vəziyyət. Çıxılmaz bir vəziyyət. Yəni, olasan bir çıxılmaz, gedəsən, qarşı tərəfdə düşmənlə elə üz-üzə qalasan ki, ya müəyyən bir vəziyyətdə sən çıxılmaz vəziyyətdə qalasan. Onda necə? Olubmu o səndə elə bir anlar? Olubsa da necə? O vəziyyətdən çıxmaq üçün nələr etmişsən? Çıxılmaz vəziyyət. Deyəndə ki, biz dediyim o yüksək, posta ara kəsikdə, Barambart meşəsinin içində posta, ən yüksək posta. Orada düşmənə hep biz postunu götürdük, ondan sonra düşmən neçə dəfələrlə bizə hücum edir. Yəni, biz onlar ərazidən yaxşı tanıyırdı, biz oraya birinci səfər edib bilmirdik. Hər tərəfdən bizə hücum olunurdu, neçə günlərin yəni, bizə hücum olunurdu. Orada nə qədər istədilər ki, postu geri qaytarsınlar, olan xüsusdənəklər gəlmişdi, qara maskalar paltarda dəfələrlə hücum elədilər ki, o postu götürsünlər, yəni nə qədər elədilər ki, götürsünlər, götürəmədilər də. Yəni, belə sən bir vəziyyətdə olurdu ki, yəni, nə tədir, nədir, çıxılmaz vəziyyət deməzdim, özü yəni, harisa nədir, çətin vəziyyət idi, yəni, onlar çox böyük bir qüvvə ilə gəldir ki, çünki o post ən yüksək postdur, o postda hər tərəf göründə, Kəlbəz hər tərəfdə göründü. Su qoşan tərəf, hər tərəf görünür, istəyirlər ki, oranı əldən verməyə, özü nə qədər istədilər ki, oraya postu götürsünlər, götürəmədilər. Bizim ordumuz öz yüzünü göstərdə olaraq. Bəs onlarda muzlu əsgərlər olurdu. Onlarla heç qarşılaşdınızmı, olubmu ilə rast gəldimi sizə? Belə, yəni, onlar elə bir... Rastınıza gəlməyib sizin, amma... Eləncə, yəni, mən şəxsən rastıma gəlmək, özü eləncə, yəni, deyirlər ki, elə bir yanı var da, çünki onlar başqa bir cür paltararda gəlirlər, qara paltararda, müxtəlif paltararda, hər cür, yəni, hər cürə formada biz onları görmüşük də. Döyüşlərdə irəli gedirdiniz, hər an, hər dəqiqə. Bax, elə olurdu mu ki, öz hərbi hissənizdən uzaq olurdunuz da, qida ilə bağlı necə çətinliyiniz yaranırdı mı həmin vaxtlar? Demək, Xumar xanım, qidi ilə bağlı xeyir, heç bir çətinlik olmadı. Sağ olsun, dövlətimiz belə düz bəzi vaxtlarda, o müharibənin qızığın vaxtında əlbəttə ki, biz döyüşəm. İrəli gedən vaxtlarınızda, irəli gedəndə... Hərbi hissədən uzaqsınız siz, irəli getmişsiniz. Hərbi hissədən də gətirirlər. Bir dənə də bunu vurğulanmaq istəyərdim ki, xalqımız çox sağ olsun. Həqiqətən, onlar hər bir şey bizə gətirmişlər. Yəni, elə
bir qida yox idi ki, yani orada olmasında suyundan tutmuş, meyvəsindən, ətindən, çörək, hətta mən orada nədir, balda gördüm. Allahın dostu, yəni mən düşün, nədir, şoha düşün, bal, yəni bizim bu gör xalqımız nə qədər, gör, hara kim, biz, vətən yəni, sevər, vətən xalqını sevər. Olub, yəni, da, orada nədir, mən nədir, bal görəndə deyim, yəni bu qədər, yəni, sağ olsun millətimiz, xalqımız, Allah olan öz ortasına can yandırır. Can yandırır, Allah. Qiymət verir onlara. Onlara dəstək olur. Bəli, onlar yəni xalqımıza biz çox borcluyuq. Onlar da arxa cəbhənin qəhrəmanlarıdırlar. Bəli, onlar da birlikdə biz ilə həqiqətən döyüşdü. Nail, olubmu ki, bax bir günmü, iki günmü uzaqda olasan öz yoldaşlarından, hərbi hissəndən uzaq olasan, yəni irəli çox getmiş olasan döyüşərkən, onda su, aclıq, səndə elə bir şeylər, elə bir an olubmu ki, ac qalasan, sus qalasan? Bəli, xanım. Yəni, döyüşdən, məsələn, hərbi səndən uzaqdasan, döyüşə-döyüşə çox irəli getmirsən, ola bir gün orada qalasan və yaxud da neçə saatlarla orada qalasan. Əskərlər var ki, gedirlər, döyüşdükləri anları xatırladıbdırlar bizə bu verilişimiz zamanı. Susuz qalan əskərlərimiz, ac qalan əskərlərimiz günlərlə olubdu ki, meşədə qalan əskərlərimiz olubdu ki, aclıq susuz bilmədən yenə də döyüşərək irəli gedirdilər. Yəni, səndə də belə bir hallar olubdu mu? Bəli, xanım, əlbəttə ki, xidmətin də öz çətinlikləri var. Orada ailənlər ac da qala bilərsən, susuz da qala bilərsən, özü hərbi üçün məcbur oxu dözək. Yəni, tək yəni, belənsinə olmub öz yoldaşlarımızla. Yəni, gelmişim, yəni, el olub ki, yəni, oraya gələnə kimi, təminat gələnə kimi, elə olur ki, təminat bezinət gedikir də olurdu. O, yəni, çünki döyüşdür, döyüşdə sən hər anın, məsəl üçün, səhər gün orta axşam yə, nədir, təbii ki, yə bilməzsən. O, elə olub ki, yəni, elə olub ki, gündə bir dəfə yemirsən, elə olub ki, gecə yarı bir də yemirsən, elə olub ki, heç yeməmirsən. Yəni, bu, nədir, təbii halda bu döyüşdə yəni, olmalıdır, belən sənin. Hər kəsin dostu olur. Məktəb dostu olur, sonra part arxası olan dostlar olur, qonşularda olan yaxın dostlar olur, sonra əskər dostları olur. Bu müharibədən sonra sizə ən yaxın dost olan kimlər oldu? Kimləri hiss elədiniz ən yaxın dost özünüzə? Bəli, Xuma xanım, bu yəni döyüşdə həqiqətən yəni, insan deyilənədə döyüşdə nədir, tanıyarsan, çətin vəziyyət tanıyarsan, həqiqətən də eləncəli. Bu, yəni bizim döyüşlərimiz hamısı qardaşımızdır, dostumuzdur. Özü ən yaxın deyərəm ki, nədir, bunlar da Hüseynov, Teymur idi və Şahmarov Əli idi. Həqiqətən biz nədir, birinci gün, axırıncı günə kimi bir yerdə olduq. Yəni, ən asıl, nədir, çətin günlərimizə, yaxşı günlər, hamısı bir yerdə oldu. Yəni, onlar üçün ən yaxın mənim üçün, yəni, onlar da təbii ki, hamısı yaxın, ən yaxın bunlar idi. Yəni, bir də ki, nədir, Əhmədov Nihat var, şəhəd oldu, o qardaşımız da çox yaxın. Allah ona qan qədər rəhmət eləsin. Bir də Əskəzadə Xəlil var idi. Onlar da çox yaxın. Təəssüf ki, onları itirdik. Çox təəssüf. Torpaqlarımızın hər qarışında şəhidlərimizin, qazilərimizin qanı var. Sizi kimi qəhrəman igidlərimizin zəhməti var. Prezidentimiz və xalqımız hamısı bir-birinə sıx birləşərək bu sülhü, bu əmin-amanlığı, torpaqlarımızı azadlığına qovuşdura bildik, mənfur düşməndən təmizləyə bildik torpaqlarımızı. Çox şükürlər olsun bugünkü günə. Allah bir daha xalqımıza elə bir gün göstərməsin ki, xalqımız 1990-cı il çox acılar yaşadılar, çox ağrılar çəkdilər. Bir daha Allah xalqımıza belə günləri yaşatmasın. Döyüş vaxtlarında, döyüş gedərkən elə bir anlar olubmu ki, düşmənlə üz-üzə gələsən, yəni, ya sən onu öldürməlisən, ya da o səni öldürməlidir. Qarşı-qarşıya durmuşsuz. Elə bir anlar olubdu mu? Yəni, Xumar xanım, belə yəni, üzbəz yəni, belə çıxmışı, yəni, məsafə uzaq olub. Yəni, mən tanımamışam o erməni olduğunu. Yəni, o, yəni bağlı olduğu üçün üz gözləri bilməmişsən ki, yəni, erməndir və yaxud da muzlu, bəli. Onların gətirdikləri muzlu əsgərdir mi? Bəli, həm də birinci irəli gedəndə, ikinci səngərdə, bir şey qarşıda çıxdı, məsafə bir uzaq idi, həm də səngərdi idi. Onların səngəri ilan var idi, qəlbə tutmalı idi. Mən elə bizim sağ tərəfdən qurub gedirdi, elə bilim, onlar gəliblər. Yəni,
bizim gəlib keçiblər, bizim yoldaşlarım səngər keçiblər. Elə bir şey, mən bir iki dəfə soruşdum, cavab vermədi. Tətik də, əlim tətik idi, gözləyirdim ki, birdən onlarda. Bir də görmə, mən atəş açmaq istəyir, mən ona atəş açdım və qaçdı. Onlar qaçdılar. İran səngərdə görün, qaçdılar onlar. Onlar yəni, belə yenə belə üzbəyə çıxan kimi onlar qaçırdılar. Yəni onlar belə durub üzbəyə döyüşmək, onlarda ürək yoxdur. Həqiqətən yəni bizim ordumuzun qarşısında onlar qala bilmirdilər. Görən kimi qaçırdılar. Yüngüldü bir dənə çətinliyi görən kimi qaçırdılar. Yəni qorxurdular. Bəli, bəli. Onlar heç ordumuzun igidliklərini görüb, onların döyüşkən olduqlarını görüb qorxaraq geri çəkilmişlər. Siz özünüzə bu yolu seçmisiniz, bu yolda davam etdirmək üçün belə görürəm ki, məqsədiniz var. Torpaqlarımıza olan bu da həvəsdən, sevgidən gələn bir istəkdir. Sizə bu yolda uğurlar arzulayıram. Silahınız hər zaman zəfər, qələbə səsləri ilə o silahı açarsınız. Yəni, müharibə üçün işlənməsin, bu qələbə üçün, bu atırlar fişəng. Qələbə sədalarını eşidirlər hər kəsə. Sizə uğurlar arzulayıram. Sağ olun. Sağ olun. Hörmətli izləyicilərimiz, biz Nalibə ilə görüşdük. Öz döyüş yollarından bizə danışdı. Vətən uğrunda rubrikasında verilişimiz davam etməkdədir hər zaman. Biz qazilərimizi, şəhidlərimizi, müharibə iştirakçılarını çəkərək xalqımıza yaxından tanıtmaqdır. Bununla da biz özümüzə hardasa bir təsəlli duyuruq, hiss edirik ki, yəni şəhidlərimiz haqqında çəkiliş edib onların ailələrinə azcıq da olsa bir təsəlli veririk. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik, qazilərimizə Allahdan şəfa diləyirik. Ayaqda duran ordumuza da can sağlığı diləyirik. Güclü olsunlar, möhkəm olsunlar. Vətənimizi ayaqda müdafiə etməyə, qorumağa gücləri, qüvvətləri olsun. Allah hamısına yar olsun. Allah bütün ordumuza yar olsun. Sağ olun, sağlıqla qalın.